Dəyərli dostlar, dəyərli müştərilərimiz, sizə bütün əşyaları ilə bir yerdə şəxsi tikili, qoşa daşla inşa edilmiş 2 mərtəbə 4 otaqlı həyət evi təqdim edirəm. Ümumi sahəsi 350 kvadrat metr torpaq sahəsinin içərisində tikilmiş, 200 kvadratdan çox olan gözəl bir bağ evindən salamlayıram. Hardayıq? Sarayda, Bakı-Sumqayıt yolunun üzərində olan Saray qəsəbəsində mərkəzi yoldan, yəni Bakı-Sumqayıt yolundan bir 150 metr məsafədəyik. İdeal ev sizə təqdim edirəm. Evdən bir dənə çöp də olsun götürülməyəcək. Gördüyünüz bütün mebellər, elektronikalar hamısı qalacaq evin içərisində. Təcili ev sahibi satır, pula ehtiyacı olduğu üçün sənəti kupçadır. Təqdimata başladım ən birinci qonaq otağından. Qeyd eləyirəm, baxın, qeydə qulaq asın, evin həyəti kifayət qədər böyükdür. Arxa hissəsi genişdir. Böyür hissələrdə həmçinin, dəyərli izləyicilər. Burada skladdır, o tərəfdə də skladdır. Oradan sizə göstərəcəm evin böyür hissəsini. Tam olaraq çox gözəl bir evdir, həyət evimizdir. Qiymətin gəlin açıqlayım elə bəri başdan. Həyətdə də bir daha açıqlayaram. Bu gözəl evimizin qiyməti bütün dolu əşyalara bir yerdə 125 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub. Baxın, bura evimizin böyür hissəsidir. İndi o tərəfdən də sizə qarşısından təqdimat eləyəcəm. Görürsünüz, bura evimizin böyrüdür. Keçək evimizin birinci mərtəbənin giriş hissəsinə. Zəhmət olmasa yeri. Döşəməsi taxtadır. Tavan hissələrinin hamısı fiqurlarla yığılıb. Giriş qapı hissədən daxil olarkən, baxın, giriş qapıdan daxil olaraq evin içərisinə düz baxdıqda böyük bir qardirob qarşılayır bizi. Sol tərəfində ikinci mərtəbəyə çıxış pilləkənimiz. Böyük olan qonaq otağımız idi, oranı təqdim elədim. Tavan hissələri hamısı belə fiqurlarla yığılıb. Mətbəxdə alanımızdır və burada isə ümumi sanitar qovşağımızdır. Bir daha qeyd edeyim sizlər üçün, bütün avadanlıqların hamısı qalacaq həyət evinizin içərisində. Heç bir əşya toxunulmayacaq. Burada qaz, su, işıq daim fasiləsizdir. Tam yaşayışdır ətrafı. Gördünüz, mətbəxdən də zəhmət olmasa bir dənə həyətin qeyd elə, göstər. Mətbəx hissəmizdən, baxın, evimizin qarşısı yarımçıq navesdir. Qarşısında əkin yeri var, meyvə ağaclarımız var cürəbəcürə. Gəlin çıxaq evimizin ikinci mərtəbəsinə indi isə. İndi isə ikinci mərtəbəni sizlərə təqdimat eləyək ikinci mərtəbədən. 2 mərtəbədən 4 otaqdan ümumi sahəmiz var. Tam ideal bir həyət evimizdir. Zəhmət olmasa işıqları yandır. Baxın, ikinci mərtəbəmiz mansard tipli tikilib. Hündürlüyü kifayət qədər hündür və normal qaydada təmirlidir. Otaqlarımızdır, görürsünüz, bax, işıq yanmayıb otaqlarda, necə işıqlıqdır. Deməli, bura böyük yataq otağımızdır. Bura bir otağımız. Sənətimiz kupçadır. Qiymətini bir daha açıqlayım sizlərə. 125 min manatdır. Real alıcı ilə danışıq yeri var, dəyərli dostlar. Burada yerləşir uşaq otağımız. Burada yerləşir ümumi sanitar qovşağımız, yer isti döşəmədir. Düşəyin indi isə evin həyətinə, ətraflı məlumat daha həyətdən verəcəm sizlərə. Düşdük. Gördüyünüz kimi bura həyət alanımızdır. Həyətimiz kifayət qədər böyükdür. 4-5 maşın rahat yerləşər. Evin böyük hissəsində maşın saxlamağa yeri var. Sağ əlimiz istiqamətində gözəl gilas ağaclarımız, meyvə ağaclarımız həyətdə. Yüngülvari əkin üçün sezonuna görə yerimiz. Qiymətini sizlərə açıqlayıram. 125 min manatdır. Zəhmət olmasa qardaş, bir dənə dəqiq nömrəni çək ətrafın, evi təzədən bir də təqdimat eləyək. Və sonra sağollaşaq. Dəyərli dostlarımız, real alıcıya gözəl bir endirim nəzərdə tutulub. Bakı-Sumqayıt yolunda yerləşən Saray qəsəbəsində mərkəzi yoldan cəmi 150 metr məsafədə ideal bir təmirli şəxsi tikili həyət evidir. Diqqətinizə görə, vaxtınızı bizlərə ayırdığınıza görə hər birinizə təşəkkür edirəm. Sağ olun.